Konferans iştirakçıları həm də akademik platformanın əhəmiyyətindən, beynəlxalq tədbirin Bakıda keçirilməsinin önəmindən bəhs edib. Qonaqlar fikirlərini ATV xəbərlə bölüşüb. On an issue such as the prevention of Islamophobia. İslamofobiyaya qarşı beynəlxalq tədbirin keçirilməsi ölkənizin diplomatiya sayəsində artan nüfuzundan xəbər verir. Panel müzakirələrdə apardığımız danışıqlarla İslamofobiyanın bugün dünyada necə həssas mövzu olduğunu gördük. Bunun qarşısını almaq üçün təklif edilən həll yolları Bakıdakı akademik forumdan səsləndirilərək daha çox kütlənin nəzərinə çatdırılır. Bir araya gəlməmizin məqsədi da İslamofobiyi tüm yönləriyle, tüm boyutlarıyla ele almaq ve İslamofobiyi fobiyle nasıl mücadele edeceğini tartışmak, yollarını bulmak ve bununla alakalı bir dünyanın önüne bir yol haritası koymak. Bu anlamda çok anlamlı, çok önemli ve zamanında çok yerinde bir program. This is a very important conference for... Bu çok önemli konferanstı. Amerika Birleşmiş Devletleri'nde yaşayan bir insan kimi İslamofobiya bizim için çok hassas mevzudu. İslam'a karşı artan nifretin şahidi oluruz. Müslümanların hukuku bozulur. Bu sebepten zannimce İslamofobiya'ya karşı mevzular daim gündemde olmalıdır.